Azərbaycanın Tiflisdəki səfirliyində vətəndaşlarımıza dövlət xidmətlərinin çatdırılması üçün səyyar asan xidmət avtobusu vasitəsilə xidmət göstərilib. Xüsusi avadanlıqlarla təchiz olunmuş səyyar avtobusda vətəndaşlar şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi xidmətlərindən yararlanıblar. Sənədlərim bitmişdi. Hasad xidmət Gürcüstana gəldi. Yəni sənədlərimizi çox rahat da həll elədik. Şəxsiyyət vəsiqəm üçün Asad xidmətə müraciət etdim. Çox əla oldu ki, yəni bu şəraiti yaratdılar bizim üçün. Şəxsiyyət vəsiqəmizi gəlib Gürcüstanda əldə edəcəyik. Şəxsiyyət vəsiqəsini dəyişdirdim. Çox razıyam, çox sağ olun. Vaxt bitmişdi, keçə bilmirdik. Siz gəldiniz, daha gözəl oldu. Layihə Azərbaycan Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi ilə Xarici İşlər Nazirliyinin birgə təşkilatçılığı, Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə təşkil edilib. Bu çərçivədə 500-ə yaxın vətəndaşın işi asanlaşıb. Əsas məqsədimiz harda yaşamasından asılı olmayaraq vətəndaşlarımızın dövlət xidmətlərinə çatanlığını təmin etmək və heç kəsin bu xidmətlərdən kənarda qalmamasına nail olmaqdır. Səyyar asan xidmətin gələcəkdə digər ölkələrdə də keçirilməsi nəzərdə tutulub.